Bakın rayonunun Qazbər kəndində həyət yanı ev satışa çıxarılıb. Qaz xəttidir. Bu ön tərəfdən su xətti keçir. Yəni tam qarşısından keçir. Yeni tikilən bir evdir. Üstü dəmir çerpicadır. 11'in 10'adı 110 kvadrat diye. İçerisinde şişburun hurması, yani 100 latır hurması olur. Trafoya yakın bir mesafede yerleşir. Torpaq qiymətlə satılır. 28 sot torpaq sahəsi var. İçərisində maiki, fındığı ağaçlarıdır, arxa tərəfi. Arxası və ev olan hissəsi hər ikisi ayrı-ayrı kupçalar var. İkisi də həyət yanı torpaqdır, yəni pay torpağı deyil. 50 toma fındığı ağaçları var. Möhkəm şəkildə tikilmiş evdir. 200 daş kubikdən tikilibdir. Havalandırma port reyləri qoyulmuşdu hər tərəfdən. Girişində endi koridoru var. Koridordan əlavə 4 otaqdan ibarətdir. Bu hissədə hamam ayaq yolu kimi nəzərdə tutulmuşdur. Girişdə koridoru enlidir. Üst pərdələr qoyulmuşdur. Satışa çıxarılan ev kupçalıdır. Qeyd etdiyim kimi arxa tərəfində kupçası adlenidir. Yəni 18 sot arxada həyət yanıdır. Ev olan hissədə 10 sotdur. Qiyməti 50.000 manata təklif olunur.